Ermənistanla Azərbaycan arasında delimitasiya prosesindən əvvəl sərhəddin Ermənistan ərazisindən keçən hissəsində Tavuş vilayətində mina təmizləmə işlərinə başlanılıb. Sputnik Armeniyanın məlumatına görə əraziyə 25 nəfərədək mina axtaran cəlb olunub. Azərbaycanla sərhəddin delimitasiyası çərçivəsində ərazilərin minalardan təmizlənməsinə başlanılan əraziyə polis əməkdaşları cəlb olunub. Voskepar kəndinin sakinləri ərazilərin minalardan təmizlənməsinin qarşısını almağa çalışırlar. Bu prosesə bir dəfə də cəhd olunub, lakin Voskepar sakinləri həmin vaxt buna mane olmağa çalışıblar.